Hadi dışarılar. Bugün biz diyacet dersimizde komanda işini keşfedeceğiz. Bu komandalarla bir oyun olacak. Bizim 4 komandamız var. 1. grup, 2. grup, 3. ve 4. grup. Her grupun öz rengi var. Demek 4. grupun göğü rengi var. 2. grup çehreye rengdedir. 1. grup sarı rengden ve 3. grup yeşil rengdedir. Demek uşaqlar, bizim oyunumuzun şərtləri nədir? Diqqətlə dinləyin. Hansı komanda daha çox misal yerinə yetirər, həmin komanda qalib gəlir. Əlbəttə ki, burada müəyyən şərtlər var. Bu şərtlər nədən ibarətdir? Səhvlərin sayı mümkün qədər az olmalıdır. Çünki çox səhv olarsa, həmin səhvlər düzü aparacaq. Hər iki səhv bir düzü aparır. Aydındırmı? Bunu da nəzərə alın. Mümkün qədər səhv etməyin. Tələsik misalların cavabını səhv yazın. Mövzumuz da ki, 100 dairəsində nədir? Misallar. Və 100 dairəsində toplama və çıxmadır. Oyunun şərtləri saydındır. İzaha ehtiyac yoxdur ki daha. Onda başlayaq. Uşaqlar, bax, bitti. Daha belə götürməyin. Əziz uşaqlar, indi biz yoxlamağa başlayaq. Deməli, 1-ci qrup 30 misal yerinə yetirib və heç bir səhvə yol verməyiblər. Deməli, onların 30 sualının 30-suz cavabı da yerində qalır. Yəni ki, səhv olsaydı, biz çıxardıq doğru cavablardan. Amma bu bir qrupda heç bir səhv olmadığından, 30 misalın 30-su da düz olduğundan, 30 misal da yerində qalır. 1-ci qrup 30 düz, 0 səhv. 30-u da yerində qalır. Alqışlayaq bu qrupu. 2-ci qrupun nəticələrinə baxaq, əziz uşaqlar. 2-ci qrupda 30 misal yerinə yetirib, ancaq çox təəssüf ki, 4 misalda onlar səhv ediblər. Deməli, biz demişdik ki, 2 səhv bir düzü aparır. Bəs 4 səhv neçə düzü aparacaq? 2 düzü aparacaq, düzdür. Deməli, neçə düzümüz var idi? 26 düzümüz var idi əslində. 26 düzdən biz 2 dənə çıxsaq, bəli, 26 düz var, 4 səhv var. Düzdür uşaqlar? 26 düzdən də biz 2 düzü çıxsaq, çünki 4 səhv 2 düzü aparır. Bizdə qalır 24 bal. Yəni 30 bal. 1-ci qrup 24 bal, hələ ki 2-ci qrup. İndi əziz uşaqlar, 3-cü qrupun nəticələrinə baxaq. Bu qrup 25 misal yerinə yetirib, 25 misalın 25-i də düzdür. Bu qrupda səhv yoxdur. Alqışlayaq 3-cü qrupumuzdan. 2-ci qrupu da alqışlayaq. Gözəl balalar zəhmət çəkiblər. Ona görə uşaqlar tələsmək lazım deyil. Yaxşı mı? Çünki tələsəndə səhvlər olur. O səhvlər sizin düzlərinə təsir edir. 25 düz. Yazırıq ləvhədə 25 düz. 0 səhv. Deməli, bizim düzlərimiz yerində qalır. Dördüncü qrupun cavablarına. Dördüncü qrupun nəticələri elədi ki, bu uşaqlar 24 misal yerinə yetirdilər və onlardan çox təəssüf ki, 4 dənə səhv çıxdı. Deməli, hər 2 səhv bir düzü aparırsa, 4 səhv neçə düzü aparacaq? 2. 24-dən də 2 çıxanda qalır 22 düz. Mən sizə demişdim ki, gözəl balalar, birinci yerə çıxan uşaqlar bayraq alacaqlar. Düzdür, onların gündəliklərinə mən bayraq yapışdıracağım. Deməli, birinci qrup bayraqla qiymətləndiriləcək bizdən. İkinci yerə hansı qrup çıxdı? Üçüncü qrup, düzdür mü? İkinci qrup ulduzla qiymətləndiriləcək. İkinci qrup ürəklə qiymətləndiriləcək. Və dördüncü qrup isə 22 balla smaliklə qiymətləndiriləcək. Bütün qrupları alqışlayaq.